Qədəbəy Gənc Elvan Klubunun 2019-cu ildə əldə etdiyi nailiyyətlərlə bağlı hesabat yığıncağı keçirilib. Ötən il nəticələri müzakirə olunub, məşqçi və idmançılar təltif edilib. Tədbirdə Qədəbəy və Gəncənin idman ictimaiyyətinin, Gənclər və İdman Nazirliyinin nümayəndələri, müxtəlif idman federasiyalarının üzvləri, Paralimpiya oyunlarının qalibi Ramil Qasımov və digər qonaqlar iştirak edib. Toplantıda son illərdə idmanın inkişafının rayonlarda da uğurla həyata keçirildiyi, bölgələrdə Olimpiya idman komplekslərinin tikilərək istifadəyə verildiyi bildirilib. Bu mənada Qədəbəy Gənclər İdman Klubunun fəaliyyəti də qeyd olunub. Klub 2017-ci ildə Tayqvanda üzrə 3-cü danqara kəmər ustası, bir çox respublika və beynəlxalq yarışların qalibi eyni zamanda mükafatçısı, hazırda isə məşqçi kimi fəaliyyət göstərən Beyrək Bağırov tərəfindən təsis edilib. Klubda müxtəlif yaş qruplarından olan 70-dən çox idmançı Olimpiya idman növü olan Tayqvandonun sirlərinə yələnir. Tayqvandoçular 2 il ərzində bir çox respublika və beynəlxalq əhəmiyyətli yarışlarda uğurla iştirak edərək medal və kuboklara sahib olublar. Qədəbəy idmançılarından Süleyman Həsənov Almaniyada Avropa birinciliyində bürünc medala layiq görülməklə rayon idmanı üçün tarixi nailiyyətə imza atıb. 2019-cu il bizim üçün çox uğurlu keçdi, çünki Qədəbəy Gənclər İdman Klubu olaraq artıq 36 qızıl medal, 27 gümüş, 52 bürünc medal, ümumilikdə 115 medalımız oldu. Bu da bizim üçün Qədəbəy tarixində ilk və yeganə klub olaraq tarixə düşdü və bu böyük bir qələbədir. Və inanıram gələcək üçün də qarşıda keçirilən möhtəbər yarışlarda idmançılarımız qalib gələcək. Burada medalların əyyarlarında Avropa Respublika mükafatçıları var. Bu da bizim üçün böyük qələbədir. Qədəbəy Gənclər İdman Klubunun inkişafı istiqamətində dəstək verən şəxslər də unudulmayıb. O cümlədən Kəpəz televiziyasının əməkdaşları media dəstəyinə görə fəxri fərmanla mükafatlandırılıb. Azad Rəfi, Elçin Rəhimoğlu, Qədəbəy.